Qubada 2019-cu ilin birinci rübündə rayonun sosial-iqtisadi inkişafının yekunlarına və qarşıda duran vəzifələrə həsr olunan yığıncaq keçirilib. Yığıncaqda Azərbaycan Respublikası Prezidenti Administrasiyasının Ərazi Təşkilat Məsələləri Şöbəsinin 4-cü ərazi sektorunun müdiri Habil Əzənmədov, rayon üzrə hakimiyyətinin başçısı Ziyəddin Əliyev, aidiyyatı təşkilatların rəhbərləri, rayon üzrə hakimiyyəti başçısının inzibati ərazi dairələri üzrə nümayəndələri, bələdiyyə sədrləri və ictimaiyyət nümayəndələri iştirak ediblər. Rayon üzrə hakimiyyətinin başçısı Ziyəddin Əliyev hesabat məruzəsi ilə çıxış edib. Məruzədə qeyd edilib ki, ölkəmizin hər yerində olduğu kimi Qubada da 2019-cu ilin birinci rübündə xeyli işlər görülüb və qarşıya qoyulmuş vəzifələrin maksimum həllinə səy göstərilib. Rayon üzrə ümumi məhsul buraxılışının həcmi birinci rüb ərzində 16%, sənaye məhsullarının ümumi həcmi 9%, kənd təsərrüfatı məhsullarının həcmi isə 12% artıb. 2019-cu ilin birinci rübündə rayonda tikinti, abadlıq və quruculuq sahəsində bir sıra işlər görülüb. Hazırda bu istiqamətdə davam etdirilən işlər Qubalılar və rayonun qonaqları tərəfindən rəğbətlə qarşılanır. 2018-ci ildə tikintisinə başlanmış yeni Quba yaşayış kompleksinin tikintisində işlər davam etdirilir. Azərbaycan Respublikası Prezidentinin 11 oktyabr 2018-ci tarixli 541 nömrəli sənədnamə ilə Quba şəhərində istismar müddəti başa çatmış çoxmənzilli binaların sakinlərinin mənzil məşə şəraitinin yaxşılaşdırılması məqsədilə 48 mənzilli yaşayış binasının tikintisi üçün vəsait ayrılmış və hazırda həmin binanın tikinti ərazisində ərazi planlaşdırma və tikinti işləri aparılır. Quba şəhəri Heydər Əliyev prospekti 196 və Fətəlixan küçəsi 79 ünvanda yerləşən 5 mərtəbəli yaşayış binalarının dam örtüklərinin təmir edildiyini, yolların təmiri və yenidən qurulması sahəsində də bir sıra tədbirlərin həyata keçirildiyini, uzunluğu 46 kilometr olan və 66 yaşayış məntəqəsini birləşdirən Quba-Qunaqkənd avtomobil yolunda tikinti işlərinin davam etdirildiyini qeyd edən icra başçısı onu da vurğulayıb ki, 2019-cu ilin birinci rübə ərzində rayonda əhalinin fasiləsiz olaraq təbii qaz, elektrik enerjisi və içməli su ilə təmin edilməsi istiqamətində də lazımi işlər görülüb. Hesabat dövründə rayonun içməli su təchizatı və kanalizasiya xidməti, eyni zamanda əhaliyə göstərilən rabitə xidmətinin yaxşılaşdırılması və internet texnologiyalarının tətbiqi istiqamətində də müəyyən işlər görülüb. Rayonda sahibkarlığın inkişaf etdirilməsi istiqamətində də bir sıra tədbirlər həyata keçirilib və bu istiqamətdə lazımi şərait yaradılıb. Bu dövr ərzində kənd təsərrüfatı sahəsində müəyyən işlər görüldüyünü və hazırda meyvə bağlarında yaz becərmə işlərinin həyata keçirildiyini də qeyd edən icra başçısı onu da əlavə edib ki, rayonda yubiley və maarifləndirici tədbirlər, həmçinin tarixi, bayram və anım günləri ilə bağlı çoxsaylı silsilə tədbirlər təşkil olunub. Rayon icra hakimiyyətində vətəndaşların müraciətləri ilə bağlı işlərə də xüsusi diqqət yetirilib. Rayonun ayrı-ayrı ərazilərində 8 səyyar görüş keçirilib və bu qəbullar zamanı 39 nəfər vətəndaşın müraciəti qeydə alınıb. Hesabat yığıncağında məruzə ətrafında rayon mərkəzi xəstəxanasının şöbə müdiri Tahir Məmmədov, rayon aqrar inkişaf mərkəzinin direktoru Çingiz Kərimov və Xaçmaz Regional Qaz İstismar İdarəsinin Quba İstismar sahəsi üzrə rəis müavini Gülyar Hüseynov çıxış ediblər. Sonda Azərbaycan Respublikası Prezidenti Administrasiyasının Ərazi Təşkilat Məsələləri Şöbəsinin 4-cü ərazi sektorunun müdiri Habil Əzənmədov çıxış edərək Qubada 2019-cu ilin birinci rübündə görülən işləri yüksək qiymətləndirib.